Baby, let's Hamınıza salam dostlar, mən Omar. Kanalımın ilk PUBG Mobile videosuna hamınız xoş gəldiniz. Bugün nə edirik? Bugün qardaşımla bərabər klassik maç oynayırıq. Erangel klassik maç oynayıb və bunu sizə təqdim edirik. Xoş gəldin Muhammed. Hoş bulduk. Nefes dostlar. Merhabalar. Ümid edirəm ki, yaxşısınız dostlar bu arada. İstəyirsə keçək oyunumuza, amma oyunumuza keçmədən videomuzu bəyənməyi, kanalımıza abunə olmağı, bildirişlərin tümünü açmağı unutmayın. Belə videonun daha çox devamı gələcək bunları etsəz. Bu arada bir dənə şey demək istəyirəm, odur ki, artıq kompüterdə videolar çəkməyə başlayacağam əgər bir problem olmasa. Çok iyi, çok iyi. İşte bu. Dostlar, Muhammedin adı, yəni King Omardır. Hal-hazırda mənim hesabımdadır. Mən isə təzə hesab açmışam emülatora görə, kompüterə görə. Yəni gələn səfər öz hesabıma giriş edəcəm, narahat olmayın. O zaman keçək oyunumuza. Və gördüyünüz kimi oyun ekrandayıq dostlar. İndi hal-hazırda düşəcəyik. İnşallah ölmərik. Normal bir dənə oynayarıq. Mən də çox qəşəng düşdüm. Sən bir dənə tez silah götür, silah götür. Arkada Mənim yox, hayda. ben gelmiyor. Recep gelmiyor. Ay, mənim yox idi, Allah çox pis idi. Dostlar, bir dənə çəkişməli maç gedir. Aynen. də əvvəlkindən daha az adam var. Can var, Oynama kit batıram. kitim varını da atım. Burada adam. Adam. Oğlum sakin ol lan. Gördüm, gördüm. Qaçdı bu, qaçdı. Ayda mermim yoktu. Hardasan sən? Yenə məndən ayrı oynama. Gəl, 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 biraz girək. Gəl. Gəl, dur, can orada. Gəl yenə öz yervə. Gəl yervə. Gəl, ay, Gel bura. İnşallah adamlar gəlməz ey dostlar. Çox pis vəziyyətdəyik. Sən keç arxama dolduran kimi. Sıkma çöle. Kit var kit. Hə, hə. Sıkma çöle gözde. Baxıram da diyan səbirli ol. Adamlar gelmir. Ola, mənim də kitim yoxdur. Mənə də kit lazımdır. Ben direkt. Lazımdır mənə də. Biraz içəri tutuyaq tez. Kabakta adam var. Gəl, gəl, gəl. Yavaş yavaş gəl, gəl. Gəldi. Hardansa gəlir. Cuma. Gəl. Zum. Sağda. Pusa da bilər, pusa da bilər. Pusur, pusur, pusur. Dostlar, çox pis öldük. Bu nədir la? Çox pis öldük. Və belə oyunçular olanda ümumiyyətcə oyundan həvəsim azalır da. Bu nədir la? Bir dənə oyun oynatmalılar bizə səni. Bisiklet doğru gitsin bu hayatta ya. Hara düşürük? Hara düşək? Konuş artık. Məncə biz hara düşək? Bir bura düşək, buradakı tapınağa. Tapınaq nədir? Vəbşi burada piramid kimi bir şey. Bilmirəm. Məncə bura düşürük. Mənə takip elə. Mən dediyim yerə düş. Yaxşı. Ümumiyyətcə bayaq yəni nələr oldu? Yəni gül kimi oynayırdıq. Yəni hər şey elədilər də dostlar. Arxamda vurur. Bot bir şey mən dedim. Şeydi. Bir de ki burada adam düştü beyaz. 3 nəfər görsər, deyəsən bir dənə də bizdən artıq adam var. Ümumiyyətcə belə susmaq heç yəni yaraşmır heç kimə. Çünki yəni oyunun bütün həvəsini öldürür. Oyunun ümumiyyətcə marağı artımdır. Yəni pus gözlə, gələn kim vur, onu yəni hamı eləyər də. Gel M4 attım. Adam ya, adam ya. Tam yukarımızdadır. Oradan atar çıkar. Ne bileyim abi. Necə öyle? Oy molotof attı. Gelme bura gelme molotof attı. Yəni bu hardadır ki belə molotov atır? Tam yukarımızdadır. Biz bunu biz harda vura bilərik? Gözlə mən sənə deyim də. Mən bir dənə düşüm. Bu hardadır? Görsəm biri. Bax, belə oyunçu olar qardaş. Özü görsün də bax, orada məsəl bir pusdu bizi öldürdü. İndi görəcəyik ki, biz də gərək qucuna bizi öldürsün. Belə şey olmur. Bir şey olabilir mi ya? Paraşütten inmişti oraya gitti. Bayaqdan indi bütün şeyi orada gözləyir. Ha. Sərdən düşmür evinə bax. Bayaqdan biz bunu gözləyirik. Tövbəs. Estağfurullah, tövbe estağfurullah, tövbe estağfurullah. Məncə bunu buraxıb gedək. Bütün əsəmlə oynadı bu. Gəl. Geri getdiyimizi düşünsün, yoxsa necə? Görürük soldan. Yox, biz ümumiyyətcə çıxaq şeyə, çölə, lap çölə. Sen ne anlatıyorsun be abla? Gözünü seveyim be abi. Ay öyle qeyd qeyd boş ver. Yəni tez maşın götürək. Bir an bəlkə bu dükana gedək, 27 pulum var. Gedək dükana. Gücləndirici bir şeylər alaq. Sən sağlam yerə keç. Çatıram, sağlam yerə keç. Hardadırlar? Gördüm. Vurdum. Arxamdan vururlar, arxamdan vururlar. İşarət at, işarət. Bomba atacağam. Deyə bu tərəfdən. Ana bomba biraz yuxarıdadır, görünmür. Bir dənə tez camı doldurum. Normal bir dənə qəşəng çəkişməli maç gedəcək inşallah. Maşın gəldi. Anı gördüm. Ayda. Gördüm Allah bu ziyanlı. ən yuxarıdadılar, ən yuxarıda. 6x taxın. Bay gəlir, bay gəlir sağdan. Ay, bay gəlir sağdan. Qabaqdan. Hə, bir də oradan. Ayda düz pəncərədə vurdum biraz, amma mənə bayıltdı. Haydi o birisi də vurdu. Ayda belə olmamalı idi. Çox pis oldu. Onur Reis səndəyiz. Davay. Onur Reis, sendeyiz. Muhammed pəncərədən vururlar arxadan. Sağ, bir də burada da var, həm də arxadan da vururlar. Yəni o birini bilmirəm ana. Deyirəm də vururlar. Ay, bunlarla qarış. Heç nə olmaz, indi isə keçək ikinci maçımıza. Və gördüyünüz kimi artıq ikinci oyundayıq dostlar. Çox adam düşür. Gördüyünüz kimi, uy, bu nədir ala? Nə qədər adam düşür ala? Çox qəşəng düşdü, əla. Tez silah al sən, tez silah al. O birisi mənə bırax. Əllər orta tərəfdən gəlirlər. Vurdum. Əla. Gəl, gəl, gəl. Yüngül gəl, tam yox, tam yox. Gözlə. Molotov atıram. At, at, at. Yaşa yeri al, mən arxaya baxıram. Yoxumdur gözlə. Mənim var, gözümə baxıram. Bombam Bomba var, atıram, gözlə çıxma, vurma. attım. Çıxdım oyna. Oynayaq. Gözlə. Gəl, gəl. Hava düşmə, bomba vurmuşam. Atmışam bombanı çoxdan. Gəlir. Bir. Zaten canavar. Gəl bura. Gəlir ey kimsə. Gəl gözə. Vur. Ay da vurdum ey, amma heç nə olmaz, davam edirik, davam edirik. Dostlar, bayaq yəni indi yuxarıda piramiddə, piramid deyim də ora, sarayda belə öldük. Sidi bilirəm, amma nə bilim, yenə də qəşəng məncə oynadıq. Yəni 3 kill aldım deyəsən, 3 kill bəli. Prosta ki, adam gəldi biraz çıxmaydım, o da biraz mənim botluğuma düşdü açıqcası. Ay, problem yoxdur. Baxın, burada nəsə adamlar var. Adam düşdü. Düşdü. Və burada. Şey bizdə bota oxşuyur. Ay, düz qabağıma. Sən onu öldür. Yaşaysan. Neçə adam var orada? Burada heç kimsə yoxdur. Bu da bizim şanslılığımız, şanssızlığımız daha doğrusu. Tez utlanaq və keçək sıradakı yerə. Dostlar, lootlandıq biraz. Belə normal lootlandıq da tam yox, amma davam etmək istəyirik çünki biz adamları öldürmək istəyirik açıqcası. Belə gedirik hal-hazırda. Hansı tərəf edirik biz? İndi baxaq da bir dənə. Vay, Buraya da keçəcək. Ay, amma mən nə vardım hə? Ya sen geri zekalı mısın? Əlim çıxmağa dəydi. Nə oyunçuluqda la məndə. Biraz pis oynayıram, biraz yox, elə pis oynayıram. Daha doğrusu əlimdə idi. Ondan şey oldum, çıxdım. Aynen. 64 pulum var hala. Qardaş, mən burada indi O bir dənə bunu alıram. M4 var. Bir dənə 3 Bot seviyə yoxdur. şey alıram. Bunu alıram. Hə. Nə? Bir də M4 yoxdur. Var. Sağ yuxarıda. Hə, gördüm. Gördüm. Yəni son pulumdan M4-ü aldım. Son pulum deyil amma nəysə. Sağ. Adam. Gözlə düşmə. Burada. Ana varsa. Bilirəm. Arkamızda da adam var. Bu tərəfdə. Burada. Ağacda. Ben gedirəm indi biraz. Gördüm. Ha deyirəm orada Ay, var. burada. da. Deyirəm var da, sən Harda? deyirəm var. Orada işarətlədiyim yerdə. F3 ilə bayaqdan işarətləyirəm ki, orada adam var, qırmızı ağzın yanında. Solda da adam var. Hayvan gibi şey yapıyorsunuz ya. Solda da adam var. Gedirəm gözlə. Bu mən niyə belə elədin ki? Mən sən deyim ki, axı orada adam var. Gəlir. Vur. Vur. Hoppan. Ne varsın onlar? Qəşəng. Arxadan da vururlar. Qəşəngsən. Thanks. Buradakı adam mən bütün əsəmlə oynadı. Vururlar arxadan. Bu tərəfdən. Ona indi haddini bildirməyə gələcəyik babacığım. Aynen. Ulan sen de siktir git amına koyayım. Oy. Maşın iki iki təkər. təkər verir, deyir ki, şeydir. Haddini bildirəcək. Mənə bir dənə tez çağır. I'm recalling it. Oraya gedək, mən lootumu alım. Çünki lootum da qəşəng idi. Oradakı adamlar inşallah almaz. Ay, Gözlə yoxsa. maşınla gedək. Nə yaxşı. Olar amma maşınla gedək. Kimsə adam var. I need a weapon. Aa, var, Oradan gedirəm. Diyan. Diyan. Vururlar oradan. Bu da Gözlə. yatıb, dev yatıb. Alıb bir dənə Ay Diyan. bırax başını onun canını doldur gözlə. Gir evə adam. tez ol. Bura niyə girik? Hə, Heç kit atım. çox adam var idi Muhammed. Oynayaq bura. Hə, amma öləcəz. Pəncərədə. Üçüncü mərtəbə pəncərə. Bomba atacaq. Gözləyir. Vurdu. Pompalı. Gözləyir pilləkən tərəfdə. Mənə düşdü vurdu. Aa bax o bunun bax. Arkamızdan gel vurdun. Düştü. Vur. Bir də. Qəşəngsən. Halalsan. Helal lan Yusufi. Canlandırman qalmadı sən. Awesome. Heç nə olmaz. Thanks. Mən yüzə səni izləyəcək. Sən də bir dənə tez hərəkətlər verə. Two hours later. Nəysə. İndi isə dostlar keçək üçüncü oyunumuza. Və gördüyünüz kimi üçüncü oyundayıq dostlar. Bu səfər Livik dedik girək. Yəni problem yoxdur məncə. Livikdə bu səfər inşallah udacağız. Qardaşım mən biraz ayrı düşdük bilmədən. Arxaya düşdəsən, yoxsa hardasan? Yuxarı düşdülər, mən aşağı düşdüm. Silah aldım. Gir içəri köməyə gəl. Gəldim. Ehtiyatlı oyna, xahiş edirəm. Cumaq ortaya adamlar gəlmədən. Tamam kardeşim. Mən bir dənə silah aldım da buradan. Və gəldi. Gəldi. Watch out. Qabaqda mərkəzdə yoxsa harda? Qabaqda. Gördüm. Vurdum. Hoppa, cum. Gəldim. Biri də var. O birisi qıraqda vurdum. Qəşəngsən. Harikasın kardeşim ya. Gəlir mən camazdır. Tim yoxdur. Kıram. Ki yoxdur. Aa, qəşəng oynadıq bu dəfə. Normal, davay. Ay kit tapdım, ehtiyac yoxdur. Osman tez ol. Qoru məni o tərəfə yetmə, biraz bu tərəfə gəl. Cəm gəl M4 alıram, gel ya. Gördüm. Ay Burada çox botdur, vurarsan. O birisi də gəl amma. Gəlir aşağıdan, mərkəzdən. Hardan? Arxadan da var, mərkəzdə. Arxadan gəlirlər. Bomba atdı. Vurarsan Muhammed. O birisi də gəlir. Gəl bura məni qurtar. İkisini də vurmuşam, ikisini də vurdum. Canavarsan. Helal lan sana. Mən bir sən nəyə öldüm? O birisinə baxırdım mərkəzdəkinə. Gəzirdi. Bildim, bildim. Arxadan vurdu mənə. Aynen. Emülatördə təzə yüklədiyim kimi, yəni kompüterdə ona görə biraz pis oynaya bilərəm, üzr istəyə bilirəm, amma zaman keçdikcə daha da yaxşı oynayacağam. Narahat olmayın. Tamam. İnandım ya tamam. Lazerim var hə. Lazer bir dənə var. Bayaq sən aldın axı. Ə, burada var, gəl. Attım Harda? bura. Attım, indi attım. Götürün. Hara düşürük? Bu, midisteyim. Mən tam düşəməm deyəsən, hə, aşağı düşdüm. Middə adamlar qalar, gedək. Gedək. Hə, mən ona getmirsən birinci, sonra mən. Gəl, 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 gəl. O, güclüdür bunlar. At yalanını s**kimin ananı. Namık Kemal. 3 nəfər ya mobillər çöldədir. Gəl buradan gedək. 2 nəfər var. Getdi ol, biz yapırlar. Gördüm. Bomba atma denə. Molotov attım. Öldü, o, öldü. Canavarsan. Get, kinini al ha. Bir də var. Bilirəm. Çöldürə bilər əsas. Çölə baxıram yoxdur axı. Ha gördüm. Bu evdə. Bura Adam düşdü. düşürlər. Vurdum Gedək. bir havadakına. Gedək. Getdi, tez. Dəvə ilə yoxsa nə ilə? Sol. Gəl, soldan gəl. Gəlirəm arxandayım. Ala Bomba atıram. Canavar. arxadan düşürlər, Bomba düşürlər. attım. Düz öldü. Ay düşürlər. Watch out! Bura düşürlər. Gəl bura oynadıq, gəl bura oynadıq, gəl bura Gəl. oynadıq. Gözləyirəm. Gördüm. Canlanma yanında, canlanma yanında sırazı. Bu susturucu qoy. Ben bir dənə camı doldurum Diyan. Qaçdılar ya bunlar. Bir baxıb dostunu qoyub. Ay, o dediğim yer tərəfə drop düşür. Burada çox adam var. Gəl, gəl arxadan bayaq. Burada adam var. Hep. Ay vururlar. Kim götümü elledi benim? Vurmasınlar nə olar ha Diyan. Hər yerdən vururlar hep. Daha vuran hardan vurdu? Watch out! Watch out! Onlar mı? O bizə düz arxadan gəlirəm amma bizim arxamız açıqdır. Təpəmizdən vuracaqlar. Sən Evdə arkaya gördüm. baxma, qabağa bax. Evdə gördüm. Gördüğünüz gibi orospu çocuklarının istilası altındayız arkadaşlar. Baş satır. Baxma, bomba at. Yox. Bombam yoxdur ki. Ay bomba attı o. Aşağıya attı. Bizi görüyor bayaqdan. Arxadan vurun, hərəkət et. Salak yemin ederim geri zekalı bu çocuk ya. Ay piramid tərəfdən deyəsən vururlar. Uy, uy. Gəl bura. Gəl bura. Aşağıya pilləkənlə düş. Gəlir. Help! Marked an enemy's death crate. Sağa bax. Kör oldum. Ama vururlar Diyan gördüm. Allah, hara gedir tamam. Senin kafanı sikeyim. 4 nəfər deyirəm arxadan vururlar da ala sənə də. Nəysə dostlar, bu dəfə də alınmadı. Pis oldu. Keçək ikinci parta, Livikin ikinci partından sonra da videomuzu bitirək. Dostlar, əslində Livikin part 2-si var idi, amma kayıtda problem olduğuna görə, yəni təəssüf olsun ki, video düzənləyə bilməyib və editləyib ata bilmərik. Hələ ki 2 dənə Erangel, bir dənə də Livik maçı oynadıq. Məncə bunlar hələlik bəsdir. Bilirəm, yəni çox belə bot kimi oynaya bilərəm. Onun üçün üzrlü hesab edin. Dediyim kimi emulatoru təzə yüklədim və təzə-təzə alışıram. Zamanla inşallah hər şey həll olunar. Bura kimi video tam izlədiysənizsə, videomuzu bəyənməyi, kanalımıza abunə olmağı, bildirişlərin tümünü atmağı unutmayın. Digər videolarda görüşmək üzrə. Sağ salamat hələlik.